İşğaldan azad edilən torpaqlarda ilk baş plan təsdiqləndi. Ötən həftə Ağdamın təməli atıldı. Yenidən bərpa edilən Ağdam necə olacaq? Şəhərin əvvəlki ruhunu qaytarmaq mümkün olacaq mı? Ağdam ziyalıları bu barədə nə düşünür? Yaxın oturun, sabaha saxlamadan savaş onu udsa da savaşa uduzmayan bir şəhərin hekayəsini danışacaq. Axşamınız xeyir. Bir vaxtlar işğal altında olan Ağdam 6 aydır ki, azad nəfəs alır. Əhəmiyyətinə görə özünə məxsus yeri olan bu şəhər rəşadətli ordumuzun gücü və Ali Baş Komandanın iradəsi sayəsində ötən il noyabrın 20-sində Azərbaycana təhvil verilib. Elə həmin gündən Ağdam üçün yeni dövr başlanıb. Ötən həftə hər birimiz üçün əlamətlər olan Respublika günündə Prezident İlham Əliyev növbəti dəfə Ağdama səfər etdi. Rayon ictimaiyyətinin nümayəndələri ilə görüşən ölkə başçısı Ağdam şəhərinin bərpasının təməl daşını qoydu. Düşmənin xarabalığa çevirdiyi və buna görə ruhla şəhəri adlandırılan Ağdam yaxın gələcəkdə nəinki Azərbaycanımızın, bölgənin ən müasir və abad şəhərindən birinə çevriləcək. Azad olunmuş torpaqlarımızda ilk baş planı təsdiqlənən Ağdam öz tarixi görkəmini bərpa etməklə yanaşı, memarlıq və şəhər salmada ən son həllər tətbiq edilməklə yenidən qurulacaq. Ağıllı şəhər konsepsiyasına uyğun bərpa ediləcək. Ağdam şəhərin özünü və yaxınlıqdakı 8 kəndi əhatə edəcək. Ərazisi genişləndiriləcək. Əhalisi 100 min nəfərə çatdırılmaqla Qarabağın ən böyük şəhəri olacaq. Ağdam ərazisinin 23% meşə və park zonalarından ibarət olacaq. Məşğulluğu təmin etmək üçün şəhərin yaxınlığında sənaye parkları inşa ediləcək. Müasir Ağdam tarixi mərkəz, inzibati, yaşayış, yaşıl və sənaye, kənd təsərrüfatı zonalarına bölünəcək. Tarixi mərkəz əsasən İmarət Saray kompleksini, Qarabağ xanlarının məqbərəsini, Şahbulaq qalasını və yeni məscidi əhatə edəcək. Mərkəz Qarabağ şəhərlərinin ənənəvi memarlığına uyğun olaraq inşa ediləcək. Şəhərin nəqliyyat infrastrukturu ən müasir tələblərə uyğun qurulacaq. Bir sözlə, Ağdam həm də keçmişlə müasirliyin vəhdəti olan bir məkana çevriləcək. Yenilənən Ağdamın bir hissəsi isə toxunulmaz qalacaq və açıq havada işğal muzeyi kimi fəaliyyət göstərəcək. Məqsəd budur ki, yetişməkdə olan nəsil erməni vandalizminin nə olduğunu bilməsi və bir də heç zaman unutmamasıdır. Vətən müharibəsində xalqımızın qazandığı möhtəşəm tarixi zəfərin nümayiş etdirilməsi və şəhidlərimizin əziz xatirəsinin əbədiləşdirilməsi məqsədi ilə Ağdamda zəfər muzeyi yaradılacaq. Bəs Ağdamın yeni baş planı, adı dillər əzbəri olan şəhərimiz üçün nələr vəd edir? Ağdamlılar tarixində yeni dövrə qədəm qoyan Ağdamın gələcəyini necə görürlər? Bu axşam sabaha saxlamadan Ağdamın yenidən qurulmasından danışacağıq. İctimai televiziyanın efirində sabaha saxlamayaq vaxtıdır. Ağdam şəhərinin bərpasının təməli atılıb. Ağdam şəhəri də, ağdamlılar da həyatlarındakı yeni bir mərhələyə qədəm qoyublar. 28 il ayrılıqdan sonra doğma şəhərimizə həyat qayıdır, bizim üzümüzə və gözümüzə təbəssüm qayıdır. Bu axşam studiyamızda Ağdam ziyalıları ilə birlikdə Ağdamın baş planını müzakirə edəcəyik. Yaxın oturun. Mövzu ilə bağlı fikirlərinizi, suallarınızı ekranda gördüyünüz əlaqə vasitələri ilə bizə yazmaqla siz də müzakirəmizdə iştirak edə bilərsiniz. Müzakirəmizə hüquq elmləri doktoru professor Habil Qurbanovla başlayacağıq. Habil müəllim, təbrik edirik sizi. Çox sağ olun, minnətdarım. Habil müəllim, cəmi 6 ay öncə Ağdam işğaldan azad olundu. O görüntüləri izləmək o qədər ürək ağrısı ilə, çünki Ağdamda demək olar ki, bir qarış torpaq belə abad deyildi. Təpədən dırnağa məhv olunmuş bir şəhər idi. Hər qarışı müharibənin ağrısını yaşayan bir şəhər idi. Bərpa etmək asan olmayacaqdı. Hətta biz ilk görüntülərə baxanda düşündük ki, hələ bizə xeyli vaxt lazımdır. Amma cəmi 6 ay keçdi və yeni şəhərin təməli atılır. Təəssüratlarınızı eşitmək istəyirik. Təşəkkür edirəm. Biz 28 il Ağdamın həsrətində olmuşuq və hamımız ümidliydik ki, bizim möhtərəm prezidentimiz Ağdamı işğaldan azad edəcək və Ağdamlar Ağdama qayıdacaqlar. Çox şükürlər olsun ki, 6 ay öncə, yəni noyabrın 20-sində Ağdam işğaldan şəhid vermədən işğaldan azad oldu və tezliklə Ağdamın baş planı hazırlanmağa başlandı. Və qısa müddətdə baş plan hazırlandı və mən çox xoşbəxtəm ki, bu baş planın təsdiq olunmasında və o təməl qoyma mərasimində möhtərəm prezidentimiz iştirak etdi. 28 may bizim müqəddəs bayramımızdır, müstəqillik günümüzdə. Möhtərəm prezidentimiz həmən təməl qoyma mərasimində iştirak etdi
ve Ağdam'ın ziyalılarının da ictimaiyyətin nümayəndələridir. Həmin tədbirdə iştirak edirdim. Mən də orada iştirak edirdim. Ve çok xoşbəxtəm ki, belə bir tədbir keçirildi ve Ağdam'da möhtərəm prezidentimiz tərəfindən 11 obyektin təməli qoyuldu. Yəni artıq ictimaiyyət bunu bilir, hamı məlumatlıdır. Hansı obyektlər Ağdam'da sənaye parkının, bir nömrəli orta məktəbin, birinci yaşayış binasının təməli, sonra Zəfər və İşğal muzeylərinin təməli qoyuldu. İmarətdə, sonra Qiyaslı mescidində, Cümə mescidinin, yəni bunlar hamısının təməli qoyuldu, bərpa işlərinə başlanıldı, abadlıq işlərinə, tikinti işlərinə başlanıldı. Biz o baş planın müzakirəsində Cənab Prezident deməli bizim hamımızı dəvət etdi planın ətrafında, hamımız baxırdı. Yəni bütün detallar orada müzakirə olunurdu və Cənab Prezident də bizim rəyimizi də orada soruşurdu. Yəni ki o qədər belə bir ideal, yəni baş plan hazırlanıbdı ki, məsəl üçün mən şəxsən mən görə hamımız, orada olan insanların hamısı belə qürur hissi ilə gürür hissi keçirdi ki, Ağdam şəhəri, yəni belə bir baş planı hazırlanıb, belə bir şəhər tikiləcək. Yəni Ağdamda işğaldan əvvəl şəhərin mərkəzində, şəhərdə 40 minə yaxın əhali yaşayırdı. Artıq nəzərdə tutulubdu 100 min əhali üçün, deməli, şəhər tikiləcək, müasir şəhər, 21-ci əsrin şəhəri tikiləcək. Və Ağdam şəhəri haradasa 500-600 hektar sahəni əhatə edirdi. İndi 3 dəfə artıq 1750 hektar sahə əhatə edəcək. Təsəvvür edirsiniz, şəhərdə 125 hektar sahədə park, meşə salınacaq, süni göl salınacaq. Ora 7 kilometr uzunluğunda kanal, çay çəkiləcək və o kanallarda Venesiyada, Amsterdamda olduğu kimi qayıqlarda həm yerli sakinlər, həm turistlər o qayıqlardan kanaldan gəlib həmin süni gölə çıxacaqlar, parka, meşəyə çıxacaqlar. Şəhərin mərkəzində 3,5 hektar park salınacaq. Şəhərin yuxarı hissəsində dağüstü park salınacaq. Yəni ki, velosiped xəttləri çəkiləcək, 97 kilometr uzunluğunda velosiped xəttləri olacaq. Şəhəri bütün əhatə edəcək. Yəni elektriklə işləyən tramvay olacaq, yenə o yolların kənarında. Yolların eni olacaq 60 metr, onların kənarında, yəni tramvaya heç bir şey mane olmayacaqdır. Və şəhərdə bütün infrastrukturlar, o cümlədən təhsil müəssisələri, uşaq bağçaları, digər lazım gündəlik obyektlər elə məsafədə tikiləcək ki, hamısının arası 350-400 metr olacaq. Yəni artıq orada hiç maşınla gəzməyə, getməyə, uşağın məktəbə getməyinə, bazara, mağazaya getməyə ehtiyac olmayacaq. Hamı piyada gəzəcək, piyada gedib iştirak edə bilər. Çox möhtəşəm şəhər planıdır əslində və orada düzdür, siz orada olmuşsunuz, yaxından gördünüz, orada müqayisəli şəhərlər də var idi. Bəli, bəli. Təxminən biz də inşallah gedib görərik oranı. Davam edək. Jurnalist, yazıcı, publisist İlqar Əlfəoğlu da studiyamızdadır. İlqar mənim, xoş gəlmişsiniz. İlqar mənim, sizdən də elə ora getmiş insan kimi bir təəssüratlarınızı öyrənmək istəyərdik. Daha yaxından, daha diqqətlə qulaq asdınız. Yeni qurulacaq Ağdamın baş planı barədə fikirləriniz. Bilirsiniz, mən yəni o baş plandan aldığım təəssüratdan əvvəl Prezidentlə cəmaatın görüşündən aldığım təəssüratdan danışmaq istəyirəm. Mənə elə gəlir ki, gələcək Azərbaycanda qurulan münasibətlər sisteminin rüşeymi məhz oradadır. Biz son dərəcə, yəni əslində rəsmi protokol görüşüdür, tanışdıqdır. Prezidentin çıxışından sonra və cavab çıxış nitqlərindən sonra ap-hava tamam dəyişdi. Bu ap-havanı prezident özü dəyişdi. Elə bil ki, öz davranışı ilə insanları danışmağa cəlb eləyirdi. Çünki dedi ki, burada birlikdə müzakirə eləyəcəyik, bəyənsək qəbul eləyəcəyik, bunu elə əvvəldən dedi. Həqiqətən də o görüşün aurası, məndə sizə deyim ki, mən Avropa şəhərlərində çox olmuşam. Məndə o baş plandan daha çox böyük təəssürat yaratdı. Və mən fikirləşirəm ki, gələcək həyatımızda o görüşün aurası baş planın özündən daha çox təsir edəcək. Çünki Azərbaycanda yeni münasibətlər sistemi yaratmağa çalışan prezidentimiz insanları açıq söhbətə dəvət edir. İnsanları açıq söhbətə dəvət edir, hövsələ ilə də dinləyir və yerində də imkan dairəsində cavab verir, yerində də həll edir.
O da olmayanda deyir ki, əlavə araşdırmaq lazımdır. Bax, bu auradan, bundan aldığımız təəssürat mənim üçün, mənim aləmimdə istənilən plandan daha canlıdır. Çünki birbaşa təmasdan alınan təəssüratdır. Amma o ki, qaldı baş plana. Baş plan, bilirsiniz, insanlar arasında iki yanaşma var. Ağdamın bərpasına və qurulmasına. Yanaşmanın biri ənənəvi yanaşmadır. Biz yaşlı adamların yanaşmasıdır ki, mənim ağdamım, mənim ağdamım bərp olsun. Amma obyektiv insanlar düşünəndə ki, biz ən azı 50 il sonra da müasir olacaq bir şəhər qururuq, mənim ağdamım anlayışı əriyir gedir. Mənim ağdamım, şəxsən mənim ağdamım, uşaqlığımın ağdamı. Həyətdə elə bil ki, qabağından kisə asılmış tuvalet, qarğı tuvalet. İşıq bizdə 63-cü ildə gəlib kəndə. Toyuqlarla bir yerdə yatıb durmaq. Babamın bir otaqlı, gil döşəməli, yeri gil. Ay, Ülqar, mənim ağdamda hamı toyuqlarla bir yatıb durmayıb ki, və heç kəs də həmin ağdamın həsrətini çəkmir. Ağdamlar çox yaxşı bilirlər ki, müharibə onların xatirələrindəki ağdamı və reallıqdakı ağdamı onlardan alıb. Ağdam 28 il çox ağır şəraitdə işğalda qalıb. Yəni, daş üstə qalmayıb, bircə məscid qalıb. Və insanlar da çox yaxşı bilir ki, ağdam hələ o dövr üçün ən müasir şəhərlərdən biri olub. Ağdamın tarixinə baxanda 3000 il öncəyə qədər şəhər mədəniyyəti olub bu şəhərdə. Və bugün də 21-ci əsrin şəhərini tikirik. Biz 21-ci əsrin şəhərini əsrə layiq, dövrə layiq və şəhərə layiq tikməliyik. Mən bunu, təbii, mən bunu bir ağsaqqalla söhbətdə misal gətirmişdim ki, mənim ağdamım oydu. Babamın ağdamı tamam başqa ağdamıydı. Onun babasının ağdamı tamam başqa ağdamıydı. Bu ağdamlar mərhələ-mərhələ. Bakıda çətindir yenidən qurmaq, amma boş yeri də yenidən qurmaq, ideal bir şey yaratmaq mümkündür. Mən də elə hesab edirəm ki, hökumət bu sarıdan ən düzgün yolu seçib, ən müasir şey edir. Ən müasir işi görür ki, ağdamlıların həyatı, gələcək həyatı əvvəla elə bütün Qarabağa, sonra bütün Azərbaycana, sonra da dünyaya bir örnək olsun. O mənada mən baş planı alqışlayıram. Adamlar var ki, deyir ki, məsələn, göl nəyə lazımdır? Ağcaqanad olacaq. Belə... Elə xırdalıqlara gedənlər... Ağca qanada olur. Yox, əgər gölün suyu 30 santimetr olsa olacaq. Amma göl dərində axı, orada ağca qanat yığışa bilməz. Bilirsiniz, bax, belə xırda şeylərə gedən istər var. Axırda mənim ümumiyyətlə, bax, buradan bu tribunadan istifadə edib, cəmaatı demək istəyirəm, cəmaat. Biz özümüz üçün ağdam tikibirik. Burada elə bir adam yoxdur ki, 100% arxain olsun ki, ağdama hazır olana qədər, məsələn, yaşayacaq, düzdür mü? Biz nəvələrimiz, nəvələrimizin nəvələri üçün ağdam tikirik. Ona görə də biraz insanlarda olan o fərdiyyətçilik, biraz egoizm hissindən nə qədər uzaq qaçsaq bir o qədər yaxşıdır. Ən gözəl variantı nədirsə, onu da eləmək lazımdır. Amma birbaşa deyim sizə ki, çox alqışlanmalı plandır və mən kinoda belə şey görməmişdim. O ki, qalmış həyatda o. Digər bir qonağımız var, yazıçı, publisist, əməkdar mədəniyyətçisi Mustafa Çəmənli studiyamızdadır. Mustafa müəllim, sizi də təbrik eləyirik. Çox sağ olun, təşəkkür eləyirəm. Mustafa müəllim, siz də həmin görüşdə iştirak eləmişsiniz və şəhərin baş planının müzakirəsində iştirak eləmişsiniz. Sizin də təəssüratlarınızı eşitmək istəyirik. Sizin xəyallarınızdakı və xatirələrinizdəki ağdamı müqayisə eləməyə çalışaq. Çox gözəl. Bilirsiniz, hər bir ağdamlı kimi mən də o torpaqda böyümüşəm, o torpağı yəni necə sevmişik, bunu bir Allah bilir, oran sevgimiz necə olub. İlk dəfə Ağdama qırada atılan kimi mən qatara minib Ağdama getmişəm. Şəhər, hətta Birləşib Vuruşsaydıq adlı ədəbiyyat qəzetində çıxış eləmişəm məqalə ilə. Orada əhalinin o pərişanlığını da görmüşəm, əhalinin bir-birinə dayaq olmağını da görmüşəm. O Azərbaycan uğrunda vuruşan oğlanları görmüşəm, onlarla ünsiyyətdə olmuşam. Rəhmətli Asim Məhrəmovdan, hamının Freyda Asif dediyi, Freyda Asifdən sənətli roman yazmışam, onun silahdaşları ilə dəfələrlə görüşmüşəm. Yəni, mənim o dövrdə Ağdama çox tez-tez gedirdim və cəbhə bölgələrinə də gedirdim, Marif Babayevlə. Allah can sağlı versin. Qəndaq Quliyevə, başqa televiziyanın başqa yoldaşları ilə mən cəbhə bölgələrinə, eyni zamanda Ağdamada tez-tez gedirdim. Və mən sözün açığı
hayalimde daim Ağdam'da gezirdim elə bil. Belə neçə illərdir. İnandıram sizi, gecələr belə gedib hayalən gezirdim o Ağdamı. Onun müxtəlif o Pənah xanın imarətini, nə bilim, belə də. Orada belə mənə o qədər bu təsir eləyirdi bu Ağdamın işğalı faktı. Və şükürlər olsun ki, bizim Ali Başkomandanın bilavasitə rəhbərliyinə, bizim Müzəffər ordumuzun gücüyünə Qarabağ azad olundu, o cümlədən Ağdam azad olundu. Ağdama bizi dəvət eləyəndə biz ki, Ağdama gedəcəyik. Mən öz təəssüratımı tam səmimi danışıram. Mən Ağdamda o yedərkən o yolu o şəkildə bugün tikiltisini görəndə mən birinci heyran qaldım ki, bugün. Amma birdən-birə ki, o kəndləri ki, oradan keçərdik biz. Mən Çəmənli kəndindən biz gəlirdik də. Göytəpədən gəlib keçirdi, sonra gəlirdi müxtəlif yerlərdən keçəndən sonra ət yeməzlidən elə keçən kimi Ağdamın özü başlanırdı. Mən açıq deyim, kəndləri tanıya bilmədim. İkimiz eyni avtobusda gedirdik də. Təsəvvür eləyəm, mən tanıya bilmədim ki, bu hansı kənddə ayarlar, bu nədir, belə. Demək, mümkün deyildi onu tanımaq. Amma istər-istəməz yenə xəyalımda əvvəlki Ağdam mənim gözlərim önündə idi. Sonra məscidi ki gördük, məscidin qarşısında da bir yerdə şəkil çəkdi. Onda Habil müəllimə dedim, Habil müəllim, aha məscidə yaxınıdır o bazar. Mən elə bildim ki, yenə bazarın içindəyəm. Özümdən asılı deyildi. Xəyalan gedib elə bil o bazarın içində. Özü də çox qəribədir. Göz yaddaşını heç zədə əvəz eləyə bilməz. Mənim gözlərim önünə o bazardakı adını, familiyasını bilmədim insanları ki, 15 yaşımda, daha sonraki yaşımdakı görmüşdüm. İnandırıram sizi, bütün xəyalımda onlar canlanırdı. Elə birdən bazara girmişəm o dəmirçi dükkanını, papaqçı dükkanını, onların hamısını görürdüm. Ay, öyle sonra ki, o biz demək o baş planın ki, o nə tərdələr, lövhələr vurulmuşdu orada. Müzakirəsi. Hələ müzakirə başlamamışdı. Biz onun qarşısında gəzirdik. Görürdük o layihə, amma bizim təsəvvürümüzdə yox idi. Elə ki, möhtərəm prezident gəldi. Onu o memar ki, başa salmağa başladı. O bir-bir göstərirdi ki, burada nə olacaq, burada nə olacaq. Mən sizi inandıram, mən Ağdamın, sabahki qurulacaq Ağdamı tam təsəvvür elədim. Və sabah o Ağdamda yaşayan adamları mən inanıram ki, çox xoşbaxt olar. Mən bugün iş yerində də danışmışam ki, mən inanıram ki, sabah o şəhər möhtərəm prezidentin arzuları kimi həyata keçəcək Allah qoysa. Mən də belə bir şübhə yoxdur ki, bir Ağdamlı bu şəhərdə qalmasa, amma qayıdıb o cənnət şəhərdə yaşamaq istəyər. Onun həm də Ağdam elə bir ərazidə yerləşir ki, o Murov dağının küləyi ora daimi vurur. Ağdam çox gözəl bir yerdədir. Ağdam dağların nətərdələr ətəyində yerləşmiş bir şəhərdir. Ağdamın özünün o keçmiş dövründə Ağdam belə deyək də o rayonların sakinlərinin xətrinə dəyməsin. Aran rayonlarının içərisində ən inkişaf etmiş ondan o yaxınlıqda ki onun o daş karxanası vardı. Onun ağabbaq daşlarından o tikilən binalar, özünün abidələri, özünün savadlı, çox savadlı müəllimləri ilə, məktəbləri ilə, nə bilim, insanları ilə çox şəxsiyyətli insanlar orada yetişir. Musiqiçiləri ilə, başqa sahənin adamları ilə Ağdam çox seçilən bir rayonudur. Nə təəssüf ki, bu erməni vandalları buranı doğrudan da cəhənnəmə çevirib, Allah qoysa, gözəl düzələr. Mütləq. Mustafa müəllim, sözsüz ki, işğaldan qabaqki və indiki təbiət müqayisə gəlinməzdi indi Ağdamda. Amma yenə də orada bir xüsusi nəsə diqqətinizi cəlb etdi mi? Mən bilirəm, Dağdağan ağacının üzərində. Dağdağan ağacı orada vardı. Dağdağan ağacı çox müqəddəs ağacdır, də bilirsiniz. Onu da cənab prezident də orada ətrafına torpaq töktülər, su töktülər. Yəni, bu mənzərələri seyr eləmək doğrudan da hər bir Azərbaycan üçün, o cümlədən mənim üçün çox böyük qurur hissidir, açıq, çox böyük qurur hissidir. Təşəkkür edirik, hörmətli izləyicilər. Qısa fasiləmiz var. Yeni qurulacaq Ağdamla danışırıq. Ziyalılarla studiyada uzağa getməyin. Bir neçə dəqiqədən sonra bərabər olacaq.
Təqdim olunmuş Ağdamın baş planının təəssüratlarını bölüşürük. Sabaha saxlamadan hörmətli izləyicilər, sizin də təəssüratlarınız, suallarınız varsa, bir neçə dəqiqədən sonra ekranda gördüyünüz nömrələrə yazın, çalışaq, cavablandıraq. Studiyamızda Ağdamlılar əyləşib və 28 may günü təqdim olunmuş Ağdamın baş planını həm də müzakirə edirik. Müzakirəmizə qoşulun mütləq. Studiyamızda əməkdar mədəniyyət işçisi 1-ci Qarabağ müharibəsi veteranı, sabiq millət vəkili Çimnaz Əliyeva da var. Çimnaz xanım, xoş gəlmişsiniz. Çox sağ olun, təşəkkür edirəm. Çimnaz xanım, ilk 3 qonağımızdan fərqli olaraq siz artıq 29 may günü səfər etdiniz Ağdama və bütün lövhələrlə, bütün artıq yenidən qurma işlərinin start mərhələsi ilə tanış oldunuz. Təəssüratlarınız? Əvvəla mən deyim ki, mən 23 iyul 1993-cü ildə uzun dərə yolu ilə Ağdamdan çıxmışdım. 28 il sonra həmin yolla qayıtmaq, yəni uzun dərədən Ağdama girmək mənim üçün həqiqi mənada məqsədim ki, həm hardasa bir içimdə bir ağrı, amma eyni zamanda o ağrı ilə bərabər çox böyük bir qürur, iftixar, sevinc bir hiss ilə mən Ağdama daxil oldum. Yəni uzun dərədən keçəndə dedim, ilahi şükür sənə ki, mən bugün bu uzun dərəni geri qayıdıram. Ən böyük xoşbəxtliyim, xoşbəxt günlərimin ən böyüyünü bunu hesab edirəm. Yəni 28 il sonra o yolu qayıtmaq doğrudan da böyük xoşbəxtlikdir və mən bunun üçün Ali Başkomandanımıza ömür boyu minnətdaram. Bütün nəslim minnətdar olacaq ki, bizə bu xoşbəxtliyi yaşatdı. 28 ildə biz yaşamırdıq, sadəcə mövcud uyduq. Mən bu sözü həmişə demişəm, bəlkə təkrar olsa bir də deyirəm. Biz toy da eləmişik, sevinçli günlər də keçirmişik, bayram da eləmişik, nə bilim, qonaq da qarşılamışıq, qonaq da getmişik. Amma həmişə bir çatışmayan bir yarımçıq hiss olur ürəyimizdə, içərimizdə. Heç kimə göstərmədiyimiz hissdir ki, onu ancaq özümüz bilmişik. Və bugün biz o hissə qalib gəldik. Və mən elə bilirəm ki, bizim Ağdama getməyimiz xeyrin şər üzərində, sevincin kədər üzərində, vüsalın həsrət üzərində qələbəsi idi. Və mən çox xoşbəxtəm ki, mən həqiqətən o sizin getdiyiniz, möhtərəm prezidentimizin gəzdiyi və mən hiss elədim ki, o çıxışına da baxdım və eyni zamanda o tablolarla da, rəsimlərlə də tanış olduq hamısına bir-bir, addım-addım Ağdamı biz gəzmişik. Bunların hamısı sırf ölkə başçısının Ağdama xüsusi diqqətinin nəticəsini sayıram mən. Heç təsadüfü deyil ki, işğaldan azad olunmuş ərazilərdən ilk olaraq Ağdamın bərpa planı həyata keçirilir və o layihə təsdiq olundu. Bu təsadüfü bir şey deyil. Ağdam adına layiq həmişə Ağdam olubdu. Ağdam həmişə Ağdamları ilə, Ağ insanları ilə, zihinli insanları ilə, yüksək səviyyəli ziyalıları ilə fərqlənibdi. Tək musiqiçi Muğam sahəsində deyil. Ağdamın Rafiq Əliyev kimi elmə verdiyi böyük bir töhfəsi də var. Tək Adilə Namazovası vardı. Xudu Məmmədov. Ümumiyyətlə, mən onu laf axıra saxlayıram. Çünki Xudu Məmmədov kimi dünyada heç bir, Azərbaycan heç bir regionuna Xudu Məmmədov Atay ikinci bir ziyalı hələ ki yoxdur. Yəni Ağdamın bayaq deyildi, bir nömrəli məktəbin təməli qoyulub, mən də o məktəbin məzunuyam, onurlu məktəbdə oxumuşam. Tək bir nömrəli məktəbin Azərbaycan elminə verdiyi o şəxsiyyətlər, o ziyalı potensialı, deyim sizə ki, Respublikanın yarıdan çox təşkil edirdi. Ağdam çox toy büsatdı, Ağdam cəmatı çox belə şan-şöhrət sevən, bəziyyət düzək sevən, yaraşıq sevən, hər yeniliyi tətbiq eləməyə bacaran, gözəl yaşamağa bacaran insanlar olublar. Çinlas xanım, sizin sinif yoldaşınız vardı, onu demədiniz, Dilqəm Tağıyev. Dilqəm Tağıyev bugün Azərbaycan Elmlər Akademiyasının vitse prezidentidir. Bəli, mənim sinif yoldaşım. Bir sinifdə oxumuşdur Dilqəm Tağıyevlə. Allah rəhmət eləsin, bizim sinif çox güclü sinif olub bir nömrəli məktəbdə. Və bizim o 27 nəfərin hamısı ali təhsilli oldu. Və hərə də bir mövqədədir, Allah rəhmət eləsin, Şabil qardaşı, Babil müəllimin qardaşı bir sinifdə oxumuşuq. Nazım Cəbrəliyev şəhid oldu Ağdam döyüşlərində. Yəni, saymaqla qutaran deyil. Yəni, bir sinifdən bugün Elmlər Akademiyasının əgər vice-prezidenti varsa, bu artıq çox şey edir. Rəhmətli Allah verdi, Bağırov da sizlə bir Allah verdi, Bağırov paralel idi bizə, paralel oxuyurdu. Çimnaz xanım, indi bütün bu sadaladıqlarınızı və
o löfələrdə gördüyünüzü, yeni, müasir Ağdamı birləşdirəndə necə bir Ağdam təsəvvür edirsiniz? İndi mən deyim sizə, əgər Ağdam işğal olunmamış olsaydı, mən sizə deyim, Ağdamın xarabalığı da gözəldir. Mən o xarabalığı da sevdim, gözəl, mənə o gözəl göründü. Mən onu başqa cür gözləmirdim. Erməni onu eləməliydi də. Ömrü boyu Ağdam erməninin gözünə bıçaq olub baxdıqdı. Yəni mən gözləyirdim ki, erməni onu dağıdacaq. Yəni erməninin Ağdamlardan daha çox nifrət edib, bəlkə ikinci tayfa yoxdur. Amma qoy elə heyli olsun, qoy dağıtsınlar, eybi yoxdur. Bugün təqdim olunan layihə, bugün qoyulan təməl, yeniləşən Ağdam yeni nəslimiz üçün Ağdamdır. Bəli, bəli. Biz yaşadığımız Ağdam bizim xatirələrimizdə yaşayacaq. Bəli. O Ağdam ola bilməz, olmayacaq da. Yəni Pənahəli xanın bünövrəsində qoyduğu Ağdam və sonradan inkişaf eləmiş Ağdam, biz onu görə bilməyəcəyik. Yəni, mümkün de öyle onu görmək. Yəni, kim deyirsə ki, mən öz Ağdamımı istəyirəm, çox naqirə deyir. Yəni, o mümkün olan bir şey deyil. Müasir Ağdam. Bəli. Və bir şey mən qeyd edeyim ki, əgər Ağdam yerində qalsaydı belə, köhnə Ağdam qalmayacaqdı. Biz müasirləşəcəkdi onsuz. Tamam, təzdən qurulur. Mən bir dəfə həştada, bu 90-cı ilin sonlarında millət vəkili olan vaxtı bir dəfə demişdim ki, o vaxt biz ev yaşadığımız evləri indi burada tikib adına villa deyirlər. Yəni bu həqiqətən belədir, bu həqiqətdir, bu reallıqdır. Mən bunu özümdən quraşdırıb demirəm. Və Ağdamın o Şahbulaq qalasındakı daş kariyerindən çıxan ağ daşları üzü ağ Ağdamın həqiqətən adını təsbit elədi, eləyibdir. Və bir də başqa regionlardan fərqli olaraq 70-ci illərdə Ağdamda ağ dəmirdən damlar var idi. Ağdam. Bəli, bəli. Ağ şəhər. Və bugün Ağ şəhər fonunda Ağdamın yenidən qurulması Ağdamın Ağdam olduğunu bir daha təsdiq eləməyə xidmət eləyir. Və mən bunun üçün böyük təşəkkürümü bildirirəm bizim doğma prezidentimizə, möhtərəm prezidentimizə və o layihələrin hazırlanmasında əmək olan hər kəsə böyük minnətdarlıqlarımı bildirirəm. Ağdamın daha bir ziyalısı studiyamızda da Qafqaz Beynəlxalq Münasibətlər və Strateji Araşdırmalar Mərkəzinin sədr müavini, UNIQ-ın müəllimi, strategist Nazim Cəfərsoy. Nazim müəllim, sizi də təbrik edirik və sizin də təəssüratlarınızı eşitmək istəyirik. Mən də həm şəhərlərimi, həm Azərbaycan xalqını təbrik edirəm, göz aydınlığı verirəm. Çünki Ağdam da Azərbaycandır, Qarabağ Azərbaycandır, şüarı birisi çox məşhurdur. Mən açıqçası Ağdama, mən daha yeni nəsil Ağdamlıyam da, nisbətən, elə deyək. Yaş olaraq, cavanlıq, daha, mən 17 yaşında Ağdamdan çıxmışam. O işğal dövründə də tətildə idikən, orada o işğal prosesi içərisində tələb edim, Türkiyədən gəlmişdim. Onu yaşamışam, o keçidi. Ola bilsin ki, buradakı digər dəyərli həmşəhərlərim kimi onu o qədər fərq, yəni yetərincə belə o iliklərimizə qədər tam hiss eləyə bilmədik. Çünki cavansız, beyniniz qandı, çox mənalandıra bilmirsiniz bəzi şeyləri. Fikirlər daha çox uzaqlardadır. O anda dəyərin bilmirsiniz. Daha sonra daha mənalı bir şey çıxır. Amma mən Ağdamın baş planına biraz daha şey baxıram. Belə təpədən biraz baxdığım zaman belə görürəm. Bilirsiniz, şəhərlər insan məskənləridir. Dolayısıyla insan məskənləri onların yaşamı da insanın yaşamı kimidir. Çünki insanların topluluğundan oluşur. İnsan cəmiyyətləri, sosial varlıqlardır. Dolayısıyla bu cür yaşayış məskənləri insanlarla mənalı, anlamlı olur. Hər insan olduğu kimi, insan cəmiyyətinin də, şəhərində dünəni var, bugünü var, sabahı var. Eyni zamanda bir də bir ruhu var. Düşünürəm ki, mən açıqçası Ağdamın baş planına da, məsələn, Ağdama da baxanda həm o dünəndən, həm bugün, həm də sabahın izlərini, həm baş planında, həm cənab prezidentin çıxışında, həm də açılışlarda ki, o 11 dənə şey oradakı açılışlarla təsadüfü seçilmiş elər deyil. Hər biri bir mənanı ifadə edir. Baxın, dünənin bugünü və sabahı. Baxın, o dünəni biz orada görürük. İndi İlqar bəy də burada dedi, ondan sonra digərləri də dedi ki, modern Ağdam yaradırıq. Təbii ki, amma bilirsiniz, hər insanın, heç birimiz keçmiş ilə yaşamırıq, amma hamımızın bir keçmişi var. Bu bizi biz eləyən dəyərlərdəndir. Şübhəsiz biz onu
o keçmişi götürüb günümüzə tamamen taşımırıq. Ama bizi biz eləyən, fərqləndirən şeylerden biri keçmişimizdə yaşadıklarımızdır. Bu Ağdamın keçmişi bu mənada. O, mən cəmiyyətdə, sosial mediada qarabərdə bəyəklarımda dedi ki, köhnə Ağdamı istəyirlər. Əslində, mən bunu çox normal anlayıram, ya çox normalda qarşılayıram. Hətta bu mənim üçün eyni zamanda da fərəh doğrucu bir şeydir. Çünki insanlar o Ağdamı demək ki, heç vaxt unutmayıblar. Biraz əvvəl Cimnas xanım qeyd elədi. Əslində, onu xəyallarında yaşadıblar. Bilirsiniz, xəyalınızda yaşatdığınız şey, həm də bunu bir il, iki il yaşatmırsınız. 28 il yaşadırsınız. Yaşatmaq, bilirsiniz, ona verdiyiniz dəyəri göstərir. Dolayısıyla insanlar o, hər birimiz insan olaraq, hər birimiz keçmişdəki o yaxşı xatirənin bir gün canlanmasını istəyir. Hətta bizim cəmiyyət ümumiyyətlə buna şeyir. O məşhur mahnı var, ötən günlərimi qaytarardılar, gələn günlərindən qurban verədik. Bu cəmiyyətdən gələn birik. Dolayısıyla hamımızın, Mustafa bəyində, Cimnas xanımında, Qar bəyində və Abir müəllimində mütləq hafizəsində keşke bir anlıq filanıncı ilə gedəydim. Hamımızda var. Bu bizim insan olmamızın gərəkidir. Dolayısıyla və nəzərə alın ki, onu siz tam yaşamamışsınız da, doyaraq yaşamamışsınız. Elə bil o sevimli anınızdan sizi yanımçıq bıraxdılar. Bu bilirsiniz nə oxşuyur? Çox yaxşı bir yuxu görürsünüz, yanımçıq qaldırırlar sizi. Davamlı insan istəyir ki, o yuxunun keşi davamını görəydim. Bu mənada, sosial mediada mənim ağdamım pey əslində insanların ağdama, o vətən torpağına, o yurt demişsiniz, siz çox doğru şəkildə. O yurda dönüşü, oradakı o həsrəti sembollaşdırır, o sevginin fışqırmasıdır. Dolayısıyla ben o... Verdiği dəyərdir. Bəli, o fışqırmanı mən asıqsası görəndə fərəhlənirəm. Bəli, o ağdam var. Amma burada üç nəsil var da. Bir, nisbətən qocaman nəsil, belə ağsaqqal, ağbirçək nəsli. Bu nəsil təbii ki, ağdamı tam yaşaya bilməyib. 30 ildə o vaxtı mənim yaşımda çıxıblar. Dolayısıyla həyatların ən baharında qrup yaradırkən artıq cavanlıqla qocalıq arasındakı dövrdə tam belə artıq tam faydalı olmağa gərəkirkən tamamən həyata sıfırdan başlayıblar. Baxın, hətta sıfırdan deyil, dibdən başlayıblar. Sıfır, yenə müəyyən bir... Ağdam cəmiyyəti, ümumiyyətən bu məcburi köçkünlük çox ciddi bir problemdir. Yəni, onu mən hər dəfə gələndə yaşayıram, amma buradakılar onu, necə deyirlər, dibinə qədər yaşayıblar. Birdən-birə 50 il, 100 il içərisində nəsillərinin, özlərinin qurduğu əmək sıfırdan buraya aşağı gedir. Siz bir gündə baxırsınız ki, minustasız. Nə ev var, nə eşik var, nə iqtisadi şərait var. Yəni, inanılmaz bir şeydir. Dolayısıyla o insanların xitab eləyən bir ağdama da ehtiyac var, açıqcası. İkincisi, bu nəsil artıq o ağdamın, modern ağdamın keyfini sürəcək nəsildir. Çünki çox əzabını çəkib. O, biraz əvvəl, verilişdən əvvəl Mustafa bəy dedi ki, o tramvayda gəzmək, nəvəsi ilə gölün ətrafında gəzmək, o nəslinin ona haqqı var. Eyni zamanda o nəvəsinin əlindən tutub, Ağdamdakı o tarixi məskənlərə, Pənahəli xanın, ondan sonra, digər ondan sonra Ağdamdakı o sembolların yanına bax, biz burada yaşayırdıq, ha. Bunu demə haqqı var. Bu, o çox böyük bir mənəvi həzdir açıqcası. Bu, amma ikinci tərəfdən də həyat davam edir. O ağdamın, o tarixlə bərabər, günümüzünü sembollaşdıran bir şey var. O artıq bizim nəsildir. Biz o bayrağı ki, köhnə ağdamlılar qrup yaratmışdı, müdafiə eləməyə çalışmışdı, ağdam 5000-dən çox şəhid verib, şəhid verərək dayandırmağa çalışmışdı. Mən düzü o ağdamın biz... Belə deyək də, biraz obraz ifadə edəcəm, biraz yanlış anlaşılmasın. Biz, ümumiyyətlə, Qarabağ torpağı üçün şəhid bu il 3000-i vermişik. 3000 vermiş o modern müharibə ilə filan. Amma biz əslində bu torpağı qanımızla biz 1-ci Qarabağ müharibəsində sulamışıq. Və o sulama prosesində Ağdamdakı vuruşanlar, orada sadəcə Ağdamlar şübhəsiz ki, vuruşmadılar. Amma o böyük, yəni dolayısıyla mən açıqçası biz... O torpağı ki, qanla suluyub vətənə çevirdik, əslində o vətən elə 1-ci Qarabağ müharibəsində vətənə dönüşmüşdür. Sadəcə onun diplomatik zəfərlə ki, Azərbaycan dövlətinin
prezidentinin o diplomatik uğurunun sembolüdür. Şuşa hərbi qələbəmizin sembolüdür. Ağdam, Kəlbəcər, Laçın diplomatik zəkamızın və sembolüdür. Bu mənada anlamlıdır. Bir başqa məqam. Cənab prezidentin həm seçdiyi gün, müstəqillik günü, Ağdamın qurulucunun o tərəfə. Əslində bu sembol mənaf edilir, verdiyi çıxışları ilə, mesajları ilə də bu özün göstərir. Bir də açılanlara baxdığımız zaman, o açılan yerlərə, həm mövcud Ağdamın, həm keçmişi, həm gələcək. Baxın, nəyi restorasiya edəcəklər? İmarəti. İmarət nəyi təmsil edir? Ağdamın tarixini. Lap əvvəlki tarixini. Baxın, sonra nəyi saxlayırlar orada hal-hazırda? Köhnə məscidi, işğal muzeyi. Nəyi ifadə edir? Keçmişimizin qaranlıq heç bir zaman unutmamamız gərəkən səhifələrini, işğal. Amma o hazır ki, durumun əslində davamını. Ki, unutmayaq günümüz, şəhərin keçmişi, bugünü və bir də nəyi ifadə edir? Müharibədən sonraki zəfər muzeyi. O qaranlıqdan o işıqlığa, aydınlığa keçişi ifadə edir bu mənada. Bir də bunlardan başqa bu keçmişi, günümüzü, amma bir də gələcəyi var. Baxın, gələcəyə baxdığımız zaman gələcəkdə nə görürük? Təhsil. Bir nömrəli məktəbin yerində qoyulması eyni zamanda Azərbaycan, həm Azərbaycanın tarixinə referansdır. Rəmzinə. Həm də hamımız bilirik ki, önümüz hamı da burada savadlı, ziyalı insanlardır. Hamı da bilir ki, gələcək təhsildədir. O övlətlarımıza, nəvələrimizə, o təhsili vermə. Bu baxımdan da mənalıdır. Sonra məscidin qurulmağı həssasiyyət baxımından önəmlidir. Ondan sonra sənaye parkı 4-cü sənaye inqilabı dövründə keçirdik. Sənaye parkı və digər açılışlarla bağlı ətraflı danışacaq. Mən bu yerdə istəyərdim ki, bir nömrəli məktəbdən danışarkən hər iki məzun studiyamızda olan hər iki məzuna üst tutaq. Ağdamda yaşayan hər kəs bilir ki, Ağdamda 8 məktəb olub şəhər mərkəzində və hər biri də heç biri nömrəsi ilə adlandırılmırdı, direktorun adı ilə adlandırılırdı. Bir nömrəli məktəb yeganə məktəb idi ki, ora bir nömrəli məktəb deyilirdi. Öz ənənələri olan, öz qaydaları olan, yəni bir nömrəli məktəbin sıradan bir şagirdi, məzunu yox idi. Nə idi o məktəbin sirri? Nə idi o uşaqları o qədər yüksək bacarıqla hazırlaya bilmə məharəti? Nə idi o sirri? Bizə çözərsinizmi? Buyurun, sizdən başlayaq. Deməli, sizin sözünüzün qüvvəti bir nömrəli məktəbdə ümumiyyətlə bayaqları Mustafa müəllim qeyd elədi. Kimnaz xanım da qeyd elədi. Yəni, Ağdam orta məktəblərində həddən artıq savadlı müəllimlər çalışırdılar. O cümlədən bir nömrəli məktəb. İbtidai sinifdən tutmuş, son siniflərə qədər müəllimlər, yəni ibtidaiyindən sonra artıq çox müxtəlif müəllimlər dərs deyilir, hər fən müəllimlər var. Hər fən üzrə, demək, karifeylər vardı müəllimlər. Yəni ki, o qədər bacarıqlı, savadlı, tələbələrə, bu şagirdlərə qarşı diqqətli, qayğılı. Ona görə də bir nömrəli də demək olar ki, oxumayan uşaq yox idi. Yəni, o buraxılışdan sonra hamı ali təhsil müəssisələrinə qəbul olurdu. Çox savadlı müəllimlərimiz vardı və orada, bayaq dediniz, hər məktəb bir direktorun adı ilə tutulur. Bəli. Haq verdi müəllim məktəbi, Kimnaz xanımın məktəbi. Uzun illər Habil müəllimin atası Surxan müəllimin də məktəbi var. Bəli, vaxtilə, yəni bir nömrəli məktəbdə mən tanıdığım hələ Samaya xanım, İbrahimova Samaya xanım direktor olmuşdu. Çox savadlı xanım, əslən şuşalı idi, amma Ağdamda yaşayırdı. Ondan sonra Süleyman müəllim direktor olmuşdu uzun illər. Süleyman müəllim həm də pedagoji elmlər namizədi idi. Uzun illər direktor Süleyman müəllim məktəbi də deyirdi, çox ciddi, tələbkar bir insan idi. O cümlədə həm də çox belə sadə bir insan idi. Sonra o orta məktəbdən sonra getdi, Şuşa pedagoji məktəbdə müəllim işlədi. Sonra Xan kəndində pedagojinin üstü açılandı, orada müəllim işlədi, kafedrə müdür işlədi Süleyman Zeynalov. Allah onların hamısına rəhmət eləsin. Yəni demək istəyirəm ki, məktəblər, direktorlar da, müəllimlər də, hamısı, yəni ki, orada Süleyman müəllim məktəbi, Aqil Abbas tez-tez deyir onu, onu təkrar olmasın. 2 nömrəli məktəb Əli Eyvazov direktor, Əli müəllim məktəbi, 3 nömrəli Surxan müəllim məktəbi, 4 nömrəli məktəb Həsən müəllim Axundovun onun məktəbi, 8 nömrəli məktəb deyirlər Telli müəllim, 5 nömrəli məktəb Şahmar Kərimov məktəbi direktorlar. Yəni ki,
Bunlar 6 nömrəli məktəb, Knyaz müəllim məktəb. Yəni onların adı ilə hallanırdı. Və sözsüz ki, bu bünövrədən ki bu savadın yəni düzgün verilməsi o gətirib o vəziyyətə çıxardırdı ki, və məktəblər düzdür indi dəcəl olurdular amma oxuyurdular. Hə. Mən özüm məsəl üçün çox dəcəl olmuşam uşaqlıqdan məktəbdə amma oxuyurdum. Bütün yəni sahələrə diqqət yetirirdi. Məktəblərdə o dövrlər idmana çox böyük diqqət yetirilirdi. Hərbi hazırlığa dövrdü. Məsələn, üçün bizim məktəbdə hərbi də tək bizdə yox, hər yerdə keçirdi. Hərbi hazırlıq dərsi keçirirdi. Məktəbimizdə hərbi muzey açılmışdı. Hərbi silahlardan bizə dərs keçirdilər. İdmanın bütün növlərində dərnəklər var idi. Dərsdən sonra uşaqlar hamı idman dərnəklərinə gedirdilər. Məktəbimizdə bir nömrəlidə bütün sahələr üzrə həm idman zalı vardı, həm də həyətində böyük idman meydançası vardı. Və uşaqlar da həvəslə gedirdilər. İndi baxırsan Bakı şəhərdə, küçələrdə, heç yerdə uşaqların futbol oynamağa, idman eləməyə bir yerləri qalmayıbdı. Məsələn, ona görə də uşaqlar darıxırlar idmanla ötürü. Məktəblər, orta məktəblərdə də onun kimi. İdman təəssüflər olsun ki, niyə bilmirəm, Təhsil Nazirliyi idman dərslərini ləğv eləyibdi. Fakültativ eləyibdi. Yəni, kim istəsə məşğul olsun, elə deyil. Nə ali təhsil müəssisələrində, nə orta təhsil müəssisələrində idman dərsi keçirilmir. Bu, mən hesab edirəm ki, buna baxılmalıdır. Yəni, bu çox təəssüfləndirir. Abi, mən bu da təşəkkür edirik. Sərcanlar hesab edirlər ki, idman həyat tərzi olduğundan insanlar onunla zatən məşğul olmalıdırlar. Məhz buna görə tədris proqramından uzaqlaşdırıblar. Gəlin Ağdama qayıdaq, Ağdamın tədrisindən danışaq. Mən əlavə olaraq bir şey deyim ki, Ağdam, biz bir nömrəli məktəbdən söhbət gedirsə, əgər bir nömrəli məktəbdə bütün fənlər üzrə əlavə dərnəklər vardı. Onda repetitor fəaliyyəti yox idi. Müəllimlər təmənnasız şəkildə, uşaqlar özləri könüllü şəkildə yazılırlar. Ədəbiyyat dərnəyi, riyaziyyat dərnəyi, kimya dərnəyi, fizika dərnəyi və s. və s. Burada təmənnasız olaraq bizim o müəllimlərimiz dərsdən sonra uşaqları hazırlaşdırırdılar. Bu, bir növrəli məktəbin üstünlüyünün bir cəhəti də bununla bağlıdır. Şəxsən mən özüm bir 7 dərnəyə üzvüydüm. Oradan çıxıb ona gedirdik, oradan çıxıb ona gedirdik. Yəni, o dövrdə bir istiqamətdə yetişmirdi şəxsiyyət. Universal yetişir. Şəxsiyyət yetişirdi, intellekt yetişirdi, formalaşırdı. Və o müəllimlərimizin də özlərini aparmaq eləyirdi ki, ona baxıb nümunə götürürdü. İstər qadın müəllimlər, istər kişi müəllimlər. Həm də qabiliyyətli müəllimlər var idi. Çox savadlı qabiliyyətli müəllimlər var idi. Rəssamlıq öyrədirdilər. Məsələn, Vaqif dramını biz orta məktəbdə oynayırdıq, hətta kətdə. Bunlar şəhərdə, qutarım, mən kənddə oxumuşam. Çəmənli kəndində oxumuşam. Müəllimlər, elə müəllimlər vardı. Riyaziyyat müəllimimiz vardı, amma gözəl rəssamlıq qabiliyyəti vardı. Nə bilim, musiqiyə bizə həvəs oyadırdılar, hər şeyə. Rollar bölürdülər, rollar ətrafında. Yəni, bizim bir insan var, onun da adını çəkmək özümə boş bilən. Bizim kənddə məktəbin direktoru olmuşdu, sonra marif müdür olmuşdu, Qara müəllim. Qara müəllim. O, həm də Qara Bəndəli oğlu adı ilə yazılar da yazılırdı. Onun, hətta Ağdamın şəhidləri ilə əlaqədar qapı-qapı düşüb onların haqqında toplayıb kitablar da yazmışdı. Onun bir mən şeirini icaz olarsa mən deyim, deyir ki, nişan aldım, bilməm niyə atmadım. O düşmənin körpəsi idi, mən günaha batmadım. Gedib gördüm, evim yanıb, balam qəhr olub. Düşündüm ki, qəddarlıqda mən yağıya çatmadım. Təşəkkür. Burada balaca bir şeirdə siz mənzərəni gördünüz və bir də bizim millətin həssaslığını nişan aldım, bilməm niyə atmadım. O düşmənin körpəsi idi, mən günaha batmadım. Bəli. Mən bir şey ala bilirim. Başqa bir rəqamda vardı. Buyurun. Çox özür istəyirəm. Çox özür istəyirəm. Onu gözləyirdim. Ağdamda şəhərdə, mən şəhəri deyirəm, yəni kətlərlə o dərəcə çox sonradan bağlılığım oldu, amma məktəbdə oxuyan müddət əlaqəm yox idi. Ağdamda elə bir ailə yox idi ki, onun uşağı ya musiqinin hansısa bir növü üzrə musiqi məktəbinə getməsin, ya idmanın hansı bir növü nəsə məşğul olmasın. Mütləq bütün ailələrdə həm idmana gedirdi uşaqlar, həm musiqi məktəbinə gedirdi. Yəni, bu Ağdamın bir spesifik xüsusiyyətdən çevrilmiş o zaman. Biz əgər məktəb mövzusunda danışdıq, fürsətdən istifadə edək və təməli qoyulan Ağdam şəhər bir nömrəli məktəbin məzunları, şagirdləri, əgər bizlərə baxırsınızsa, əgər ürək sözünüz və yaxud kimisə yad etmək istəyirsə, ekranda gördüyünüz nömrələrə mütləq yazın. Vaxtımız çatsa, həmin insanların adlarını çəkərik. Bizim bir Skype bağlantımız var, hörmətli qonaqlar. İstəyərdik
o bağlantıya keçək, sonra müzakirəmizi davam edək. Azərbaycan Mikromaliyyə Asosiasiyasının sədri Cəlal Əliyev bizimlə bağlantıdadır. Cəlal bəy, xoş gördük sizi. Axşamınız xeyir. Axşamınız xeyir. Çox sağ olun ki, vaxt tapıb bizimlə əlaqə qurdunuz. Cəlal bəy, Ağdamda yaradılacaq sənaye parkı barədə soruşmaq istəyirdinizsə, bu tək Ağdam üçün deyil, ətraf rayonlar üçün də gələcəkdə gözəl şərait yaradacaq. Ümumiyyətlə, iqtisadiyyat artımı gözlənilir. Siz nə düşünürsünüz? Nələri gözləyək gələcəkdə? Mən ilk növbədə icazə verin, təşəkkür edim və o cümlədən də bizim studiyada olan Ağdamımızın görkəmli ziyalılarını salamlayıb. Həqiqətən sevindirici, çox sevindirici haldır ki, işğaldan azad olunduqdan çox qısa müddət sonra Cənab Prezidentin iradəsi ilə bərpa işlərinə belə bir mükəmməl hazırlanmış plan əsasında başlayırıq. Bayaqdan mən dinləyirəm bu studiyamızda olan qonaqlarımızı. O şəxslərin əksəriyyətin hamısını mən tanıyıram. O cümlədən də mən özüm bir növrəli məktəbin məzunuyam. Aynen, güzel. Və Ağdam şəhərinin bərpasının bir növrəli məktəbinə qoyulması xüsusi bir sevinç verir. Çünki bu təhsillə başlayır. Biz Ağdamın əsasını həm də təhsillə qoyuruq. Ağdam işğaldan əvvəl o studiyada olan ziyalılarımız gözəl bilir ki, çox istiqamətli iqtisadi potensialı olmuş bir rayon olub. Həm insan resursları baxımından, həm də iqtisadiyyatın çox müxtəlif sahələrində istehsal müəssisələri olmuş iri iqtisadi potensiala malik bir rayon olub. Ağdamda dəzgah zavodu, rabitə cihazları zavodu, Ağdamda ət kombinatı, qida sənayesi ilə bağlı ət kombinatı, süd, ət məhsulları kombinatı, yağ, pendir zavodu, tikinti materialları kombinatı, o cümlədən də ticarətin və xidmətin xüsusi inkişaf etdiyi regionlarımızdan olub. Həmçinin Ağdam rayonu bizim yuxarı iqtisadi, yuxarı Qarabağ iqtisadi zonasının logistika mərkəzi olub. Bütün iqtisadi əlaqələr demək olar ki, gəlib Ağdamda kəsişirdi. Belə bir mükəmməl plan əsasında təbii ki, Ağdamın bərpa olunması və onun ardınca da məskunlaşmanın başlanması bir məsələni xüsusi önə çıxarır, bu insanlarımızın məşğulluğu və iş yerlərlə təminat məsələsidir. Bu kontekstdə Ağdam şəhərinin ətrafında sənaye məhəllələrinin olması çox, çox mühüm əhəmiyyət kəsb edir. Həm də bu, bu planla elə olacaq ki, əhalinin istirahəti və o rayonun, Ağdam şəhərinin mərkəzi, onun o iqtisadi mədəni mərkəzi ilə insanların yaşadığı bölgə ilə, ərazilərlə sənaye və istehsal müəssisələri ayrı olacaq. Amma həm də eyni zamanda yaxın olacaq şəhərə ki, insanlar iş və ora iş qurmaları üçün, özlərini işlə təmin etmələri üçün daha asan ulaşa bilsinlər, daha asan çata bilsinlər. Ağdamda yəqin ki, artıq elan olunduğu kimi Qarabağ daha çox ekoloji təmiz istehsalın qurulduğu və yüksək texnologiyalarla qurulduğu bir bölgə olacaq. Mən düşünürəm ki, sənaye məhəlləsində Ağdam insanı iqtisadi aktiv insandır, bacarıqlı insandır, yenilikləri gətirə bilən, tətbiq edə bilən insandır və biz bunu əvvəlki illərdə də görmüşük. Bu nöqteyi nəzərdən mən əminəm ki, sənaye məhəllələrində çox sürətlə, çox fərqli iqtisadiyyatın fərqli sektorlarında olan müəssisələrin qurulmasını və bu Ağdama köçəcək insanlarımızın, ora köçəcək əhalinin işlə təmin olunmasında xüsusi rol oynayacaqdır. Və bu təbii ki, sonraki mərhələdə yan sektorlar dediyimiz, yan fəaliyyətlər dediyimiz ticarətdir, xidmətdir, bu kimi sektorlarında təbii olaraq inkişafına kömək edəcəkdir. Təşəkkür edirik, Cəlal müəllim. Hamımıza xeyirli olsun. Çox sağ olun. Təşəkkür edirik. Bizimlə Skype-la bağlantıda Azərbaycan Mikromaliyyə Asosiasiyasının sədri Cəlal Əliyev idi. Həm də bir nömrəli məktəbin növbəti bir məzunu. Buyurun, İlqar müəllim, bir nömrəli məktəbdən danışarkən biz bağlamışdıq. Ağdam üçün simvolik bir mənası var.
Burada təhsilin keyfiyyəti, obrisi, bursi, bunlarla işim yoxdur. Bir nömrəli məktəbin bünövrəsi 140 il bundan əvvəl oldu. Qarabağın ilk təhsil ocaqlarından biridir. Və Azərbaycanda elə bir region yoxdur ki, məktəbi onunkundan qədim olsun. Bu elə dediyimiz o keçmiş Ağdam vardı, ona verilən dəyərdir və hörmətdir. Layihəyə baxdıqsa, eyni layihədir, eyni quruluşdur, sadəcə 3 mərtəbədir. Və artıq 1000 şagird olacaq, 1000-ə yaxın şagird olacaq. Bu elə Ağdamın qədimliyinə bundan gözəl, təxminən məscidimizlə yaşdı. Təxminən məscidimizlə yaşdı. Deməli, Ağdam yeri də eyni yerdir, bəli, yerləşdiyi yerdə. Bəli, bəli, bəli. O vaxt şəhər balaca olub da. Deməli, Ağdamın qədimliyinə verdiyimiz dəyər onun qədimdən ziyalı yetişdirməsi ilə də bağlıdır. Və ümumiyyətlə şəhərin dəyərini bildirir. 140 il əvvəl çox az yerdə məktəb ola bilərdi. Yeni tip məktəb çox az yerdə ola bilərdi. Ona görə də o, məhz o məktəbin seçilməsi, həm onun mərkəzdə yerləşməsi ilə bağlı, həm də qədimliyi ilə bağlıdır. Bu çox uğurlu bir seçimdir. Orada istənilən məktəbi bərpa eləmək olardı, amma bundan başlayanda sən dünənə qiymət vermiş olursan. Mən belə başa düşürəm. Mən çox sevindim bir nömrəli məktəbin təzədən inşa olunmasına və eyni layihə ilə inşa olunmasına. Təbii ki, çox təməlində çox yeni bir şey tikə bilərdilər, amma qətiyyən. Salam xanım, bilirsiniz, onun qiyməti ondadır. Çox özür istəyirəm. Zeyr Hacı bəyin böyük bir sözü var. Deyir ki, yuxarıdakı daş bünövrə daşını inkar edə bilməz. İnkar edərsə yuxarıda dayana bilməz. Bunların hamısının kökündə o 140 il elə belə yaranmayıb. Burada bizim görkəmli yazısı, bu günlərdə də onun 150-liyini keçirdiyimiz Əbdürrəhim Vahvirdir kimi bir şəxsiyyət yaşayıb. Burada teatr truppası yaradıb. Burada Əhməd Ağdamski müəyyən teatr truppası yaradıb. Yəni o cəmaatı mədəniyyətə çağırıblar. O fasilələrdə o müğənnilər oxuyub. Bu təsadüfən deyil. Məsələn, çox qəribədir. Bəlkə də dünyada Şuşa ilə Ağdam qədər bir-birinə qohum olan, bir-birinə nətərdələr, qaynayıb qarışmış, bəlkə də mən bilən dünyada heylə şəhər ola bilməz. Şuşalılar Şuşada anadan olurdu, amma məsələn, Xan Şuşası gəlib Şuşada neçə müddət yaşayıb. Bəli, belə üzr istəyirəm, Ağdamda neçə müddət yaşayıb, orada çalışıb, orada muğam məktəbi yaradıb. Bilirsiniz, bax, belə insanların burada xidməti, məsələn, niyə Süleyman Sani Axundov? Şuşalı olsa da Süleyman Sani Axundov həm də Ağdamlıdır, orada Ağdamda yaşayır. Belə ziyanlar, bilirsiniz, orada Ağdamın ən geniş, ən uzun küçələrindən biri onun adını daşıyırdı. Uzanıb düz ev muzeyinə qədər gedirdi və işğaldan sonra onun ev muzeyinin daşı daş üstündə qaldı. Bircə dənə də faktı deyim də, mən çalışaram, danışmayam. Hələ vaxtınız var, çox rahat danışa bilərsiniz. Mən üzr istəyirəm, Pənah xan, mənim aləmimdə Pənah xan heykəl yaraşır. Ona görə ki, Pənah xan üçüncü Pənah xandır. Mən böyük çıxmasını Qarabağ xanlığının tarixindən roman yazmışam. Pənah xan üçüncüdür. O, Pənah xanın hələ atası İbrahim Xəlil, sonraki öz övladı olur, adın qoyur İbrahim Xəlil. Onun atasının da qəbri orada dəsilində, indi bugün məlum deyil. Onun o kümbəzləri əvvəl onun atası tikdirib, İbrahim İsan. Hətta onun Araz kənarında, Bəhmənli kəndi ətrafında, onun qalalarının qalıqları olub son dövrlərə qədər. Çox təəssüflər olsun ki, bəzən biz qədrini bilməmişik. Gərək hər bir tarixi daşa əlini vuranda Ona toxunmayasan, ona millətin nətərdələr, nişanəsi kimi, babalarımızın nişanəsi kimi ona baxasan. Pənah xan isə üçüncü Pənah xandır. Ondan əvvəl nə qədər olub? Onlar Oğuzun ki 24 boyu var, o boylardan biridir. O ofşar da deyirlər ona. Amma sonra onlar əfşarlar kimi tanınıb. Yəni, belə bir qədim tayfadır. O gedib o Şuşanı, onun Şuşanı tihməsi. İndi bugün bizim əlimizdə görünə qədər əsaslıdır ki, İbrahim xan 1805-ci ildə ki, o Sisyanovundan Kürəkçay müqaviləsini bağlayanda, indi bu erməniyə sual verirsən, amma qanmaq istəmir axı, dərk eləmək istəmir ki, sən orada, sən də var adınsa, sən heç olmasa o qol çəkənlərdən də biri sən olaydın də. Bunu İbrahim xan eləyib, bunu İbrahim xan dikib. Oradakı o Şuşanın məhəllələri var, neçə məhəllələri.
O 17 məhəlləsi. O məhəllələrin, məsələn, birinin adı Seyidlidir. 100% Seyidli kəndindən getmə cəmaatdır. Çünki Şuşa sonradan tikilib axır. Bunlar hamısı gedib. Pənah xanında bir gözəl xüsusiyyəti varmış. Pənah xan, axı Pənah xanın Azərbaycanda 3 qala tikib. Birin qalanı Qarabağ xanının yaranda Ağzabədi ərazisində Bayat qalasıdır. Sonra gəlib Tərnəgütdə, o Şahbulanın ətrafında. Ona görə də ora Şahbula deyirlər ki, Şah Abbas orada kervansarası olub, ona görə o su dağın altından çıxır. Ona görə ona Şahbula deyirlər. O da birinci Şah Abbasın adı ilə bağlıdır. Sonra gəlib nəhayət bu Şuşa qalasını gəzməyə, görməyə, orada üzr istəyirəm, kef çəkməyə görə timib ki, onu müdafiə qalası kimi tikib. Onu Əsgəran qalasını kim tikib? Onun oğlu İbrahim Xəlil xan tikib. İbrahim Xəlil xan dövründə daha da genişlənib. Onun ətrafına müxtəlif şeylər çəkib. Amma bunların övliya qəbristanlığı Ağdamda olub. Çünki Ağdam bunların ata-babasının torpağıdır. Sizə deyirəm, 3-cü Pənahan bilirsən nə deməkdir? Görün, içə nəsil. Onlar 13-cü əsrdən, o indi müəyyən kitabların adı var, onlar o tarixi kitablardır, onların adı qəflətən yadıma düşmür. O, onların 13-cü əsrlərdən o Cavanşir elinin adamlarının adı bəlli adamlardır. Bunlar çox böyük şəxsiyyətlər olublar. Bu məqamda da bir şey arzulayıram, bu lahi ilə əlaqədər. İndi ki, 8 kəndimiz o birləşəcək o şəhərə. Bu kəndlərin hər birindən çox tarixi şəxsiyyətlər çıxıb. Hər birindən. Seyidlidən görkəmli müğənnilər də çıxıb. Seyidlidən alimlər çıxıb. Alimin biri qarşımızda əyləşib. Adela xanım Namazova. Adelə xanım Namazova kimi bir akademik kimi çıxıb. Sonra Murad Bəylidən çıxıb. Təmir Bəli. Bir çox o kəndlərdən. Mən arzu eləyərəm ki, o layihə içərisində o kəndlər olsun. Onsuz da faxtdır ki, sözün açı Ağdam şəhərindən elə o kəndlər qovuşub. Amma yaxşı, mən belə arzu eləyirəm, mən istəyirəm. Bu kəndlərin şəhərə qovuşması ilə bərabər adları itməsin. Onların adı hətta ərazi dairəsində bir lövhə mənimdir. Nə ilə bilsin? Çünki nəyə görə? Bizim 100 illik, 100 illik, 100 illiklər açığı, 1000 illik biraz ağ olar. 100 illiklər onların adı var Seyidli kəndində. Bəs bu arxiv sənədlərini qaldıranda, bu arxivlərlə işləyəndə bu kəndlərin adı çıxacaq. Bu kəndlərin içərisindən ki, şəxsiyyətləri biz qaldıracaq bir-bir. Onda biz görəcəyik, deyəcəyik ki, bahardadır bu kənd. Kəndlərin adı şəhərin daxilində bilinsin ki, bax, Seyidli məhəlləsi, Murad Bəyli məhəlləsi deyil mi? Bəli. Yəqin ki, elə də olacaq. Mən arzu edirəm. Yəqin ki, elə də olacaq. Əslində, Qarabağın inkişaf planı əslində, bilirsiniz, Azərbaycan cəmiyyətində mən nəyə oxşadıram Qarabağdakı dirçəlişi və bunun da ilk qaranquşu Ağdam baş planı ilə ortaya çıxır. Əslində, görünən odur ki, önümüzdəki dönəmdə, yəni Azərbaycanda bilirsiniz, bir Asan markası var. Yəni bu xidmətlərlə filan hamımıza çox yaxın tanışdır. Həyatımızı həqiqətən asanlaşdıran markalardan biridir. Yəni məncə də birincisidir bu baxımdan. Baxın, Qarabağdakı dirçəliş planı və bunun ilk qaranquşu kimi Ağdamdakı baş planı. Əslində, bilirsiniz, bizə Azərbaycan, elə bil ki, Qarabağdakı o ilk qaranquşda Ağdam baş planı, elə bil, asan modelinin, asan xidmətdədir də, dirçəliş modelinin mütərəqi formada, ağıllı şəhər pilot və ağıllı kənd formada, pilot layihəsidir. Və buradan baxanda məsələyə, əslində, bu özü də biz Ağdamın dünənindən danışdıq. Bu günündən danışırıq və gələcəyindən. Bu gələcək üçün o ağıllı şəhər, çünki gənclərə xitab eləyən, önümüzdəki dönəmdə o sənaye parkıdır, baş verən hadisələr. Yəni, Ağdamda, Ağsaqqal Ağdamlıda, Ağbirçək Ağdamlıda orta nəsil hal-hazırda Azərbaycanın, ümumiyyətlə, devlətin, vətənin və cəmiyyətin quruculuğuna öz təhsili ilə, dünya görüşü ilə, enerjisi ilə, töz töhfələrini verməyə davam edən o aktiv kəsimdir də hər yerdə. 25-45 yaş adətən aktiv qadrlardır. Bu, nə də xitab eləyən iş yerləri var. Amma eyni zamanda bizim orada övladlarımız, nəvələrimiz, gənc nəsil yaşayacaq. O gənc nəsilə də xitab eləyəcək bir şey var. Təbii ki, Ağsaqqal nəsil, Ağbirçək nəsil öz rakusundan baxır məsələyə. Orada öz Ağdamını axtarır. Amma düşünürəm ki,
Oradan baxanda tapılabilecek Ağdam da var. Məsələn, Mustafa bəyin də, Çimnaz xanımın da, Habil bəyin də, İlqar bəyin də orada o Ağdamı var. Bir də orta yaşın öz Ağdamı var. Bu Ağdam həm var olandır, həm də üzərinə quracağıdır. Amma bir də nə var? Ağdamın gələcəyi o gənclər, sənaye şəhəri olması, o çərçivədə ümumiyyətlə, Ağdamın öz coğrafi yönü də əslində çox maraqlı bir şeydə yerləşir. Cəmiyyətimizin də əslində adaptasiya olma, hani bir Ağdamlar haqqında bəzən biraz da arada xətrimizə də dəyən formada müəyyən zarafatlar olur. Amma o əslində bütün, məsələn, dünyada da çox zəki, çox adaptasiya və zəhmətkeş fəallığından doğan şeylər var. Baxın, Ağdam nə dağdı, nə Şuşadı, yəni şov baxımından, nə Arandı, Bərdədi. İkisinin ortasıdır. Dolayısıyla bizdə həm, bu bir sentezdir də, bizdə həm dağ havası var, belə deyək. Yəni, bəzən görürsünüz, insanımızda da var abi. Çox qəzəblənirik, hisslənirik. Hisslərimizi həqiqi mənada effektivli olaraq qoyuruq. Emosional olurlar. Və bunu da, bilirsiniz, keçmiş dövrdə, baxın, həm müəyyən bir mübahisədə, müzakirə eləyəndə yüksək səsindən ifadə eləməkdən özün göstərir. Və ya müharibədə, Çimnaz xanım çox yaxşı bir şey dedi, Ağdamı ermənilər heç sevmirdilər. Çünki, belə deyim də, Ağdamlar elə mənim ağlım kəsəndən Çimnaz xanım görüb, amma mən eşitmişəm, bir balaca da görmüşəm. Şeydir, yəni, belə dedi, qabağından yəni olmayıblar. Xüsusən, erməni Xankəndinə gedəndə, yəni əskərana gedəndə, Ağdamlı orada elə bil, Ağdamın bir küçəsində gəzir mahiyyəti içərisində olubdur. Yəni, bu təbii ki, ötkəmlik. Və eyni şeyi biz harada görürük? Və çox maraqlı bir şey var. Bu adaptasiya özünü harada göstərir? Şəraitə uyğun adaptasiya. Baxın, məsələn, biz o coşqunu harada gördük? İmarət, Tayfa, Qarabağı şey eləyəndə. Dəstəkləyəndə. O coşqunu biz yenə, bax, gördünüz, şəkil dəyişdi. Hardan hara gəldik? Ya da eyni şeyi iqtisadi həyatda. İqtisadi həyatda görürük. Baxın, Sovet dövründə icazə verilən sahə nisbətən daha liberal görünən sahə. Ticarət və iaşə sahəsidir. Baxın, orada Ağdamın bir markalaşması vardı. Sovetin tarazından, müstəqilliyin dövründə o ticarətin genişləməsi, yeni o dəri istehsalı üzərindən şey, baxın, gördünüz, orada da həmən qabağa çıxıldı. Sonra bir dönəm dalga oldu Rusiyaya getmək. Baxın, orada da o fəallıq çıxdı. Sonra bir dönəm jurnalistika sahəsində ciddi bir dalgalama, 90-cı illər orada. İndi, məsələn, baxın ətrafa, nə qədər yaradıcı, qurucu, yazan, cizən, publisist filan bir nisəsi də buradadır. O şey, bu çıxdı. Yəni, dövrə adaptasiya var. Məsələn, mən bunu şeyə bənzədirəm. Türkiyədə Kayserilər var. Kayseri, zəki, ticarəti çox yaxşı bilən. Hazır mənim, yaxşıdır da bu. Bəli, yaxşıdır. Çox yaxşıdır. Siz deyirsiniz, haradasa zarafat eləyirlər bu arada. Mən problemə toxunmaq istəyirəm. Biraz uzun çəkdi, biraz problemə toxunmaq istəyirəm. Bir məqamı da deyim. Buyur, buyur, nəzəriyyədir deyil. Bir bu. Bir də, məsələn, dünyada adətən belə millətləri kateqori eləmirlər, amma bəzən deyirlər ki, məsələn, bir milləti bəzən görsünüz ki, biraz qabağa çəkirlər, deyirlər, yaxudu deyil. Məsələn, şey də bilir, filan, müasir, mütərəqli şey də bilir. Belə baxanda, biraz Türkiyənin Kayserilisi, biraz dünyanın yahudisi kimi bir kategoriyə düşəsiniz. Daha net ifadə edərkən iqtisadi aktiv adlandırır. Bəli, şübhəsiz. Seçiləndirir. Belə də deyilir. Bəli, mən bir problemə toxunum. Bu problem məni çoxdan narahat edir. Fransızlar Qarabağ barədə ermənilərin iştirakı ilə bir film çəkənlər. Və Şahbulaq qalasının içində ermənilərin Ağdamdan tapdığı Bizans dövründən, Roma dövründən daşları aparıb orada Tigranə Kert adı ilə yığmaqlarından sonra. Mən çox narahat olmuşam. Mən həmişə əsəbləşirdim ki, biz əsrlər boyu burada yaşamışıq. Ayağımızın altındakindən xəbərimiz olmuyor. Bax, indi Ağdam təzdən qurulur. Evlərin bünövrələri qazılacaq. Mən inanmıram ki, orada arxeologiya komitəsi bilavasitə iştirak edir. İnanmıram. Onu, bilirsiniz, o daşları, indi o filmə kim baxıbsa bilir. O daşları indi təzdən özlərini apardılar onlar. Hamısını apardılar. Amma o daşları qoltuğuna vurub ora gətirməyib. O Ağdamda qazıntı aparıb uçurdandan sonra. Və o daşları çıxardı. Bayaq mənə
Takside gelen de bir sürücü, Ağdamlı sürücü tezahüratı dedi ki bizim evimizin böğründe biz istiyirdik günövre kazak orada tezahüratı için. 2 metre uzunluğunda laydaşlar çıktı. Gücümüz çatmadı onu kaldırak. Başa düştük ki biz bunu götürsek eylesek gelecekte çıktığımız ev uçabilir. Bak onlar neydi? Bak bunu indiden yani biz şehri düzeldirik. Şehri düzelttik biz Ağdam'ın qədim tarixindən böyük bir səhifəni silmiş olduq. Bax, bununla ciddi şəkildə məşğul olmaq lazım. Yəqin keşidilər indi, çox keşidilər. Hədə var, nəzərə alınır, mütəxəssislər. Yox, bilinmirik. Hələ... Yox, bilirəm, qazıntılarda mütləq mütəxəssislər cəlb olunacaq. Yox, aydındır. Tipaj olaraq belədir. Amma Ağdamda yaşamışıq da, tikmişik də, yaratmışıq da, ayağımızın altında xəbərimiz olmuyor. Bəyəm, Sovet dövründə qanun yox idi. Çox güman ki, o dövrdən indi bu nəzərdə tutulacaq. Biz böyük bir səhifəni qatlamış olacaq. Təşəkkür edirəm. Ha, bilməm, çox üzr istəyirəm. Tikinti ilə bağlı Bayaqçı Naz xanım bir söz istifadə elədi. Dedi ki, Ağdam sanki elə bil Ermənistanın həmişə gözünə girirdi o şəhər. Necə dedi, stat olaraq söylədi. Baxın, soruşmaq istəyirəm. O lövfələrdə hiss etdinizsə, oxudunuzsa cürbəcür xarici şirkətlər, investisiyalar. Ümumi belə sanki bir beynəlxalq, regional bir layihədir Ağdam, yeni Ağdam. Biz bunu özümüz də sözsüz ki, eləyə bilərdik. Amma sanki elə bir mesaj da var Ermənistan tərəfə ki, daha da çox gözlərdən girəcək bundan sonra. Sözsüz. O, həm o regionun təhlükəsizliyini təmin edəcək. Yəni, bütün o şirkətlərin, ölkələrin orada gözəl, smart, ağıllı Ağdam tikməsi. Bir həm də mesajdır mı Ermənistan tərəfə sizcə? Sözsüz. Birincisi, bir şey deyim ki, bu layihələrdə, tikintilərdə, sırf Ağdamın o bayaq qeyd olundu burada daşır. Yəni Şahbulaqda, sonra digər yerlərdə daşlar çıxır, ağdaşlar. Onlar həm çox keyfiyyətli, həm də çox yəni ki dəyərli daşlardır. Yəni sırf o daşlardan istifadə olunacaq. Əsas materiallar o ağdaşlardan istifadə olunacaq və kənardan gəlmə müəyyən materiallardan istifadə olunacaq. Muzeyin hazırlanmasında isə evlərdən qalan dağıntıdakı daşlar istifadə olunacaq. Bu həm də bir simvolik məna verir. Çünki hər birimizin həyatından o muzeydə bir məqam, bir fragment əks olunacaq. Sözünüzün qüvvəti planda da var, baş planda da, təməldə də qoyuldu. Ağdamın nə qədər ki abidələri var, onlar hamısı bərpa olunacaq. Cümə meçididir, bərpa olunur, imarətdir, bərpa olunur. Fərhadın heykəlidir, mərkəzdir, dram teatrın qabağında o bərpa olunacaq. Çörək muzeyi bərpa olunacaq. Yəni bu köhnə Ağdamdır da bunlar hamısı. Sonra çörək muzeyi bərpa olunacaq. Qiyaslıdakı məscid bərpa olunacaq. Ondan başqa. Yəni bunlar hamısı çay evidir, onlar hamısı bərpa olunacaq. Çay evidir bərpa olunacaq. Bəli, bəli, bunlar hamısı bərpa olunacaq. Planda nəzərdə tutulur. Qaldı ki, o xarici ölkələrin, bilirsiniz, bu xarici ölkələrin təcrübələrini siz də bayaq qeyd elədiniz. Orada baş planda orada müxtəlif ölkələr, müxtəlif şəhər. Məsələn üçün, şəhərin infrastrukturun yaradılmasında Lissabon deməli, modelindən istifadə olunacaq. Küçələri enli, rahat və əsas da deməli, piyadalar üçün rahatçılıq. Əvvəlcə piyadalar, sonra ictimai nəqliyyat. Sonra velosipedlər, sonra ictimai nəqliyyat. Yəni ki, bunlar hamısı nəzərə tutulur və sözsüz ki, bu xarici şirkətlərin burada bir neçə, yəni onun əhəmiyyəti var. Birincisi, ona görə ki, onların təcrübələri daha çoxdur, onlardan istifadə etmək. İkinci, siz bayaq dediyiniz kimi, yəni daha çox ölkə bura cəlb olunsa, sözsüz ki, bizi istəyən, bizi dəstəkləyən müharibə dövründə, cənab prezident də dəfələrlə demişdi ki, bizi müharibə dövründə kimlər ki dəstəkləyibdir, o ölkələrin şirkətləri də bizdə çalışacaqlar və sözsüz ki, onlar da çalışırlar ki, investisiya da qoysunlar. Və investisiya qoyan dövlətlər də, şirkətlər də daha çoxdur və sözsüz ki, bu Ermənistana bir çağırışdır. Mən üzr istəyirəm. Və uzun illər təhlükəsizliyi qarantıdır. Üzr istəyirəm o günləri elə söhbətdə mən cənab prezidentə dedim, cənab prezident, bu şəhərlərin, möhtəşəm şəhərlərin salınması, o cümlə Ağdam, yəni ki, bu abadlaşdırma işləri həm də onlara böyük bir mesajdır, bir siyasətdir. Onlar özləri baxacaqlar ki, belə gözəl şəhərlər tikilir, həm peşmançılığını çəkəcəklər, həm də qonşularımızdakilər müraciət edəcəklər ki, biz də vətəndaşlığı qəbul edirik və bizim şəhərlərimiz də, rayonlarımız, kətlərimiz abadlaşdırır. Bu olacaq, mən sizi inandırıram ki, cənab prezident də güldü, dedi, düz deyirsiniz. Azərbaycan, əslində... Əslində, mən bu daha müharibədən sonra müəyyən bir quruculuq şey olanda bizim... Düzgün, mən də zaman-zaman qeyd edirdim, amma müxtəlif şeylərdə də, mühitlərdə də
dilə gətirmə imkanımız oldu. Əslində, baxın, Qarabağın tarixində Cənab Prezidentin bir sözü vardı. Qarabağın tarixi, niyə, geri dönüş, yəni tarixi. Əslində, Qarabağın tarixinə baxanda, yəni bu Ağdamda onun bir parçasıdır bu mənada. Baxın, Qarabağın simbol tarixində Şuşa var, Ağdam var. Oranın tarixində Xankəndi yaylaq yeridir. Yəni, Xankəndinin Stepanakert olaraq çevrilib bir idari mərkəz halına gətirilməsi və ermənilərin öhdəsinə verilməsi əslində dərindən fikirləşəndə Sovet strategik planı idi. Ancaq. Və ermənilər də ki, o şey ki, Stepanakert üzərindən əslində burada düşünürəm ki, mən indi biz Ağdam mərtəbəsindəyik. Amma mən düşünürəm ki, üç istiqamətdə Xankəndini kölgədə qoyacaq və tarixi reallığa uyğun olaraq üç istiqamətdə bir, sırf Qarabağ mərkəzində, üç istiqamətdə bir inkişaf olacaq. Bir, Ağdam və davamında Bərdə mərkəzli bir inkişaf. Digər tərəfdə Füzuli və Şuşa. Şimdi Şuşanın reliyefi ona uyğun deyil, amma Füzuli ilə bərabər bir məna ifadə edir. Kəlbəcər, Laçın. Və o biri tərəfdən də, baxın, sırf Xankəndi mərkəzi düşünürəm. O biri tərəfdə də, düşünürəm ki, bunlarla paralel bir müddətdən sonra biz Tərtərin inkişaf planı da görəcəyik. Niyə? Niyə Tərtər, Şuşa, Füzuli və Ağdam? Üçü, bugünkü Xankəndinin kölgədə buraxacaq, o tarixi ədaləsizliyəsindən ortadan qaldıracaq bir stratejik planın bir parçasıdır. Baxın, 100 min şəhər bu deməkdir ki, ətrafındakılarla bərabər ən az 200-250 min olacaq. İndi Ağdam özü 200 mindir. Bu 250 min. Düşünün, bir 250 minlik də Şuşa və Füzuli tərəfdə. Tərtər kontekstində də eyni şey, baxın, təxminən 750 minlik bir inkişaf planı, hələ bunu mən Laçını, Kəlbəcəri filan da qatanda, bu 1 milyonun üzərində. Bu həm dövlətin Qarabağdır, Kəliş buna deyirlər. Regional inkişaf planının da bir parçasıdır ki, Azərbaycan dövlətinin belə bir planı var. Həm tarixi ədalətsizliyin bərpası, ortadan qaldırılması və tarixi ədalətin bərpası baxımından da bir məna ifadə edəcək. Həm də, o biraz əvvəl Avil müəllim də çox doğru qeyd elədi. Bilirsiniz, dünyada bizim o, biz xarici siyasət, beynəlxalq münasibətdə ona dedik. Belə, o siyasətə belə deyirik, biraz xalq dilində olur. Kökə və kötək siyasəti. Baxın, üçüncü Qarabağ müharibəsi deyilir. O müharibə kötək siyasəti idi. Biz sözlə başa sala bilmədik, kötəklədik. Digər tərəfdən, dirçəliş planı da kökə siyasətidir, cazibə. Yəni, o zirvə, o ətrafda, indi deyirlər 50 mindir, amma faktiki bildik ki, 25 mindən aşağıdır bizim dövlətin şeylərindədir budur. O 750 minin ortasında 25 min, 50 min bir anlam ifadə etməyəcək bu mənada. Hələ bunun Kəlbəcər, Laçın hissəsində baxanda. Yəni, Məli. Qarabağın baş planı və Ağdam planı. Əslində, bu məncə bu konseptin yansımasıdır. Biz bunu Şuşa və Füzuli ilə düşünəndə, ondan sonra Tərtərlə bir yerdə düşünəndə çox daha mənalı bir şəkil olacaq. Orada bir şey görəcəyik. Bir stratejik ağıl var və çox məmnunluqdur ki, bu ağıl Azərbaycan dövlətinin ağılıdır. Keçmişi, bugünü və gələcəyi planlaşdırıb göstərə bilir. Tarixə önəm verərək şəhərimizi salırıq. Adi bir misalla götürürük. Vaxtımız yekunlaşır. Bu barədə danışan Mecid təəssüf ki, məsəl üçün, imarətin öz tarixi statusunu bərpa eləməkdən yeni stadion salınmasına qədər istəyərdim bir məsələyə də toxunaq. Baxın, hər şəhərin öz ruhu var. Hər şəhərin insanların öz spesifik bir xarakteri var. Bəlkə bu xarakter idi ki, Ağdam 5 il döyüşə bildi. Bəlkə bu xarakter idi ki, Ağdam soyqırımdan gələn bir şəhər Hərə Xocallara qol aça bildi, qucaq aça bildi. Bəlkə bu xarakter idi ki, 28 il sonra geriyə dönməyə bu insanlar dip-diri, ayaq üstədilər. Bütün sıxıntılara, məhrumiyyətlərlə dolu həyata baxmayaraq, bu insanlar təhsilli, ayaq üstə imkanları ilə geri qayıdırlar. Biz yenilənən Ağdamda tarixini bərpa edib, müasir Ağdamı qurduqdan sonra həmin ruhu da ora qaytara biləcəyikmi? Təbii. Ağdam cəmatı çox qürurlu, yuqarlı bir cəmatdır. Biz həmin Ağdam qürurunu, Ağdam vüqarını, Ağdamlılığımızı götürüb qayıdacaq torpaqlarımıza, inşallah. Şəhərin bir şey əlavə edeyim bu baş planla bağlı. Yəni, Ağdam tək mədəniyyət sənaye mərkəzi olmayacaq. O cümlədən də, yəni Qarabağ mən deyirəm.
Orada nəzərdə tutulur, baş planda da var, Qarabağ Universiteti yaradılacaq. Bəli. Kampus, bəli. Böyük kampus. Orada institutlar olacaq, orada liseylər olacaq, məktəblər olacaq, peşə məktəblər olacaq. Böyük bir kompleks, kampus yaradılacaq. Yəni təhsil mərkəzi kimi. Sonra bir iki ay bundan öncə Azərbaycan Milli Elmlər Akademiyasının rəisət heyəti qərar qəbul elədi ki, Qarabağda Qarabağ Elmi Mərkəzi yaradılsın. Yəni, Naxçıvan bölgəsində elmi mərkəz var, Şəki bölgəsində var, Lənkəran bölgəsində, Gəncə bölgəsində, Quba bölgəsində, indi də Qarabağ bölgəsində yəni elmi mərkəz yaradılacaq. Bu elmi mərkəz yaradılanda orada elmi tədqiqat institutları yaradılacaq. O cümlədən tarix, ekologiya və biologiya digər sahələrin tədqiqatı ilə məşğul olacaqlar. Yəni, o, bayaq İlqar müəllim dediyi kimi artıq həmən o arxeologlar, tarixçilər başlayacaqlar Qarabağın tarixin, Qarabağın arxeologiyasının daha qədimliyin, daha dəqiq, dərindən öyrənmək, tədqiq etmək. Yəni, Qarabağ ümumilikdə tək Ağdam yox, bütün Qarabağ bölgəsi həm də mədəniyyət, təhsil və el mərkəzi olacaqdır. Yəni ki, bunlar... Mən, Ağdam ruhu deyilən şey, əvvəla ruh göydədir və onun daşıyıcıları da bizik. Bizi köm halında Azərbaycanın istənilən regionuna yerləşdirsən, ora Ağdamdır. Biləsiniz. Ona görə də Ağdama sadəcə köçmək lazımdır. Nə qədər ki, Ağdamı görən insanlar sağdır, biz Ağdama köçməliyik ki, o ruh orada bərqərar olsun. Torpağı torpaq eləyən, torpağı vətən eləyən, üstündə yaşayan adam. Yaşamasan xeyri yoxdur. Harada ruh axtarsan xeyri yoxdur. Sadəcə insan da enerjisini doğma yurdundan alır deyə bir insanın istər Laçınlının, Kəlbəcərlinin, Ağdamlının Ağdam torpağı üzərində dayanması ilə Salyanda, Bakıda, digər bölgələrimizdə dayanmasından aldığı enerji fərqlidir. Yox, təbii, tamam fərqlidir. Ona görə də Ağdam üzərində Ağdamlar daha qüdrətli, daha yaradıcı olacaqlar. Digər də Füzulilər, Cəbraillər, buyurun. Elədir. Mən sizə deyim ki, bu qaçqınlıq illərində həddindən artıq qaçqın köçkünlərlə görüşmüşəm. Həməşə giləylənənlər olurdu, qaçqınlara nə gizlədə təni eləyənlər olurdu. Mən bu günlər geridə qaldı. Həməşə Ağdamları fəal görmüşəm. Fəal olacaqlar və mən inanıram ki, qan yaddaşı deyilən bir məsələ var. Mən şəxsən özüm, mən 17 yaşımdan çıxmışam Qarabağdan. Amma mən Qarabağlının bütün xarakteri mənim özümdədir. O məndən asılı deyil. Onu mənə ötürüflər. Biz də ötürürük. Sizi inandırıram, Bakıda doğulan bugün Qarabağlının, Ağdamlının uşağı o ruhu yaşadacaq və o ruhu qaydacaq. Təşəkkür. Düz 33 il öncə hər şey Ağdamdan başlamışdı. Biz ilk şəhidlərimizi, ruhları şad olsun, Əli ilə Bəxtiyarı da fevral ayında 1988-ci ildə məhz Ağdamda vermişdik. Bugün 21-ci əsrdə yenə hər şey Ağdamdan başlayır. Biz işıqlı bir şəhər qurub, məsud bir həyat yaşayacaq. Yeni görkəmin mübarək Ağdam, uğurlu yol sənə. Biz isə Vüsalə ilə sabah eyni saatdə görüşünüzə gələcək. Sağ olun.